bizim mövcud 4 regional mərkəzlərimizdən biri olan Cənub Regional Mərkəzinin işinin təkmilləşdirilməsi istiqamətində keçən ildən etibarən proses başlanmışdır. Dövlət qurumlarının nümayəndələri, beynəlxalq təşkilatların nümayəndələri, qeyri-hükumət təşkilatlarının nümayəndələri və vətəndaş cəmiyyəti institutlarının nümayəndələri də iştirak etdilər. Asan xidmət kompleksində nəzdində fəaliyyətə başlanması, bura müraciət edən şəxslərin sənədləşdirmə işinin daha sürətli, operativ və çevik şəkildə həyata keçirilməsi üçün də olduqca əhəmiyyətlidir. Ombudsmanın, İnsan Hüquqları Müvəkkilinin Cənub Regional Mərkəzinin açılmasını bugün ictimai nöqtəyi nəzərdən, dövlətçilik nöqtəyi nəzərdən çox mühüm bir hadisə hesab edirik. Çünki ölkə prezidenti Cənab İlham Əliyev dəfələrlə vurğulayıb ki, bizim siyasətimizin mərkəzində vətəndaşın rifahı dayanır. Əgər vətəndaşın insan hüquq və azadlıqları müdafiə olunursa, o cümlədən regionda onun müdafiəsi üçün belə bir regional mərkəz yaradılırsa, bu çox mühüm hadisədir. Yüzlərlə, minlərlə insan bu mərkəzin xidmətindən faydalanacaq.